Prezident İlham Əliyev 1941-1945-ci illərdə İkinci Dünya Müharibəsində iştirak etmiş şəxslərə 1500 manat məbləğində bir dəfəlik maddi yardım verilməsi ilə bağlı sərəncam imzalayıb. Sərəncamda həmçinin İkinci Dünya Müharibəsində həlak olmuş və sonralar vəfat etmiş döyüşçülərin dularvadlarına, həmin dövrdə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə, İkinci Dünya Müharibəsi illərində döyüş cəbhələrinin arxa hüdudları yaxud döyüşən donanmaların əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafeyi üçün tapşırıqları yerinə yetirmiş, xüsusi birləşmələrin işçilərinə, İkinci Dünya Müharibəsi dövründə Leninqrad şəhərinin müdafiəsinə görə müvafiq medal və döş nişanı ilə təltif edilmiş şəxslərə, habelə Leninqrad şəhərinin mühasirəsi iştirakçılarına 750 manat məbləğində bir dəfəlik maddi yardım verilməsi də nəzərdə tutulur. Bu məqsədlə Prezidentin ehtiyat fondundan 5 milyon 900 min manat vəsait ayrılıb. Prezident İlham Əliyev Abşeron rayonunun ərazisində Xızı rayonunun Ağdərə kəndindən Sumqayıt şəhərinə çəkilən magistral qaz kəmərinin açılışında iştirak edib. Prezident İlham Əliyev Sumqayıt şəhərindəki yataqxanalardan müvəqqəti məskunlaşan 3042 məcburi köçkün ailəsi üçün Abşeron rayonu ərazisində yaşayış binalarından ibarət məhəllələrdə tikinti işlərinin gedişi ilə də tanış olub. Azərpoçtun poçt şöbələrinin gündəlik iş vaxtı 1 saat uzadılıb. Məqsəd Azərbaycan hökuməti tərəfindən tətbiq edilən xüsusi karantin rejimi müddətində əhaliyə göstərilən xidmət səviyyəsinin daha da yüksəldilməsi, eləcə də işsizlər və xüsusi karantin rejiminə görə işini itirən qeyri-formal işləyən şəxslərdən ibarət az təminatlı vətəndaşlara bir dəfəlik ödəmənin verilməsi prosesində operativliyin təmin olunmasıdır. Artıq Bakıda və regionlarda yerləşən poçt şöbələri bazar günlərdə daxil olmaqla hər gün saat 9-dan axşam saat 6-yadək vətəndaşlara xidmət göstərəcək. Rusiyada son bir gündə 5849 nəfərə koronavirus diaqnozu qoyulub. Bunu ölkənin operativ qərargahı açıqlayıb. Bununla da Rusiyada virusa yoluxanların sayı 68622 nəfərə çatıb. Ölkədə virusdan ölənlərin sayı isə 60 nəfər artaraq 615-ə çatıb. Bundan başqa Rusiyada indiyədək koronavirusa yoluxan 5568 nəfər sağalıb. Bildirilib ki, yeni yoluxmaların əksəriyyəti paytaxt Moskvada aşkarlanıb. Koronavirusun daha 3 yeni simptomu ortaya çıxıb, normadan çox yatmaq, yeməkdən imtina etmək və diqqət dağınıqlığı infeksiyanın ortaya çıxardığı əlamətlər kimi qiymətləndirilib. Amerika Birləşmiş Ştatlarının Gerontologiya İnstitutunun dekanı Camila Vaukhan bu əlamətlərə ən çox yaşlılarda rast gəlindiyini bildirib. Ümumdünya Səhiyyə Təşkilatı yeni növ koronavirusa qarşı dünya miqyasında müxtəlif şirkətlər tərəfindən 83 peyvəndin hazırlandığını açıqlayıb. Hazırlanan peyvəndlərin hələlik 6-sının insanlar üzərində sınaqdan keçirilməsinə icazə verilib. Məlumata görə 6 peyvənddən 3-ü Çində insanlar üzərində sınaqdan keçirilir. Bildirilib ki, insanlar üzərində aparılan testlərin nəticələri barədə qəti fikir söyləmək hələ tezdir. Qeyd edək ki, koronavirusa qarşı peyvəndin insanlar üzərində ilk sınağı Amerika Birləşmiş Ştatlarındakı Moderna dərman şirkəti tərəfindən həyata keçirilib. Daha bir klub, Ukraynanın Şahtyor komandası məşqlərini bərpa edib. Komanda uzun fasilədən sonra arenada bir araya gəlib, məşq prosesi 50 dəqiqə çəkib. Donetsk təmsilçisinin oyunçuları 4 nəfərdən ibarət qruplara bölünüblər. Bu və digər xəbərlər barədə daha ətraflı ATV xəbərin saat 18 və 20:30 buraxılışlarında izləyə bilərsiniz.